Salam əziz izləyicilərim. Sizə Zabratda daim arxa tərəfində iki sot torpağın içində yerləşən 4 otaqlı bu gözəl həyət evini sizə təqdim edirəm. Əzizlərim, evin qiyməti 70.000 manatdır. Sənəti kupçadır. Real alıcı üçün endirim evi yəz tərəfindən olacaq. Hər kim alarsa Allah xeyirli versin. Buyurun, sizə də tanış edeyim. Ev gördüyünüz kimi yerdə 8 daşlı sürülür. Boşa daşla inşa olur. Şimdi zamanlı keyfiyyatlı materiallardan istifadə olunur. Bu bizim dəhlizimiz. Bura qonaq otağı. Bura mətbəx. Bura uşaq otağı. Bu ailə otağı. Bu yenə bir yataq otağı. İmumi dörd otaq. Bu isə sanıldır. Qeyd etdiyim kimi sənəti kupça 4 otaq. 70.000 manat.